Azərbaycan Rus dili jurnalistikasının parlaq imzalarından biri görkəmli publisist yazıcı Lev Əsgərov 81 yaşında dünyasını dəyişib. Valyutas xəbər verir ki, bu barədə jurnalist Deynullah Fətəliyev məlumat yayıb. Lev Əsgərov uzun sürən xəstəlikdən sonra vəfat edib. Qeyd edək ki, 1942-ci il oktyabrın 1-də Bakı yaxınlığındakı Artyom qəsəbəsində anadan olan Lev Əsgərov SSR Yazıçılar Birliyinin və Jurnalistlər Birliyinin üzvü olub. Onun yazıları Sovetski Voyn jurnalında Zarodni, Bakiniski Raboçi, Trud qəzetlərində dərc edilib. O, Bakı Radio Zavodunun Impuls qəzetinin redaktoru, Ümumi İttifaq Müəllifləri Hüquq Cəmiyyətinin Respublika Şöbəsinin rəis müavini, Azərbaycan Respublikası Kitabsevərlər Cəmiyyətinin məsul katibi, Dostluq Cəmiyyətində Sovet Azərbaycanı jurnalının baş redaktoru olub. Haqqınaz saytında işləyib. Lev Əsgərovun çox sayda kitabı nəşr olunub.